Verilmiş fiqurun həcmini tapın. Bu fiqurun müvafiq ölçüləri verilib. Fiqurun maye tutumunun, yəni həcminin nə qədər olduğunu tapmaq üçün fiqura diqqətlə baxaq. Bu fiqurun konkret adı olmasa da, formasına görə silindr və konusa oxşar xüsusiyyətlərə malikdir. Lakin o nə konus, nə də silindr deyil. Formasına görə vidrə, qab və ya dondurma qabını oxşayır. Fəza fiqurlarında bu fiquru öyrənməsək də, fiqurun həcmini tapmaq gündəlik həyatımızda çox lazım olacaq. Belə fiqurların nə qədər maye tutduğunu öyrənmək maraqlıdır. Bəs həcmi necə tapa bilərik? Bunun üçün hazır düsturlar var. Lakin biz heç bir düstur əzbərləmədən həll yoluna baxacağıq. Buna hər bir fiqurda istifadə etdiyimiz məntiqlə yanaşaq. Buna məlum fiquru tanıdığımız hər hansı fiqur kimi təsvir edək. Əlbəttə ki, bu fiqur konusun oturacaq hissəsinin kəsilmiş formasıdır. Biz bu üsulla əvvəlki videolarda tanış olduğumuz konustan istifadə edərək verilən fiqurun həcmini tapacağıq. Böyük konusun həcmindən kiçik konusun həcmini çıxsaq, verilmiş fiqurun həcmini tapmış olacağıq. Lakin bəzi ölçülər əksik verilib. Düsturda qiymətləri lazım olan kəmiyyətlər əksikdir. Məsələn, həcmi tapmaq üçün böyük və kiçik konusların hər ikisinin hündürlükləri olmalıdır. Lakin ikisi də naməlumdur. Burada verilən ölçülərə diqqətlə baxsaq, əslində həndəsənin bizə öyrətdiyi xassələrdən istifadə edərək, naməlum olan hündürlükləri asanlıqla tapa bilərik. Konusun içinə diqqətlə baxsaq, görərik ki, burada biri böyük, biri isə kiçik olan 2-3 bucaq var. Bu 3 bucaqlar oxşar 3 bucaqlardır. Çünki təpə bucaqları və 90 dərəcə olan bucaqlar bir-birinə bərabərdir. Deməli, bu 2-3 bucaq oxşardır. Uyğun tərəflərin nisbətindən istifadə edərək axtardığımız qiymətləri tapacağıq. Bunu etməkdə məqsəd, məlum olmayan hissələri bərabərlikdə göstərməklə, əvvəlcədən verilmiş qiymətlər vasitəsilə axtardığımız qiymətləri tapmaqdır. Nisbəti iki cür yazmaq olar. Kiçik 3 bucağın hündürlüyünün oturacağına olan nisbəti, böyük 3 bucağın eyni tərəflərinə olan nisbətinə və ya kiçik hündürlüyün böyük hündürlüyə olan nisbəti bölünsün kiçik oturacağın böyüyə olan nisbətinə. H1 bölünsün H2 bərabərdir. 6 bölünsün 9. H2-ni H1 və 4-ün cəmi kimi yaza bilərik. H2-ni silək. Əvəzinə H1 üstə gəl 4 yazaq. Bərabərliyimizi ən optimal vəziyyətə gətirə bildik. Artıq bir bərabərliyimiz və bir dəyişənimiz var. Tənasübü həll edək. 9 vurulsun H1 bərabərdir. 6 vurulsun H1 üstə gəl 4 vurulsun 6. Deməli, 6 vurulsun H1 üstə gəl 6 vurulsun 4 bərabərdir 24. İndi isə 9 H1-dən 6 H1-i çıxaq. Sol tərəfdə 3 H1 bərabərdir 24. Hər ikisini 3-ə bölsək, H1 bərabərdir 8 cm. Burada əsas məqsəd verilən fiquru konusu tamamlayıb, oxşarlıq xassəsindən istifadə edərək konusun hündürlüyünü müəyyən etmək idi. H2-ni tapmaq üçün H2 bərabərdir 8 üstə gəl 4 bərabərdir 12 cm. Demək olar ki, məsələnin çətin hissəsini həll etdik. İndi isə konusun ümumi həcmindən kiçik konusun həcmini çıxıb, axtardığımız fiqurun həcmini tapmalıyıq. Konusun həcm düsturu 3-də 1 pi, vurulsun R2-nin kvadratı, vurulsun H2. Bu, böyük konusun həcmidir. İndi isə kiçik konusun həcmini çıxaq. 3-də 1 pi R1-in kvadratı, bu, kiçik çevrənin radiusudur. Vurulsun H1. Hesablamaq üçün bütün dəyişənləri yerinə qoyaq. 3-də 1-i və pini ortaq vuruq kimi mötərizə xaricinə çıxaraq. Pini 22 bölünsün 7 kimi yazaq. Radius və hündürlükləri də gətirib yerinə yazaq. R2-nin kvadratı, yəni 9-un kvadratı və ya 81 vurulsun H2 və H2 bərabərdir 12. 81 vurulsun 12. Çıxılsın R1-in kvadratı, yəni 6-nın kvadratı, 36 vurulsun H1, yəni
8 sm. Həcm olduğundan kəmiyyəti də kuba yüksəldək. Santimetrin kubu. Əvvəlcədən hesabladığımız cavab 716,157 kub santimetr və ya digər kəmiyyət kimi 716 millilitr və yaxud 0,72 litr. Bu kimi məsələlərdə həll yolu eynidir. Sadəcə sizə qəliz olan hissə verilən qiymətlərin onluq və ya böyük rəqəmlərlə ifadəsi ola bilər ki, bu da riyazi hesablama ilə həll olan məsələdir. Bir daha məsələni necə həll etdiyimizi yada salaq. Deməli, böyük konusun həcmindən kiçik konusun həcminə çıxmaq üçün əvvəlcə bizə məlum olmayan hündürlükləri üçbucaqların oxşarlığı xassəsi ilə tapdıq. Daha sonra konusun həcm düsturunun köməyi ilə verilən fiqurun həcmini tapdıq.